Bilməm nə görübdür bizim oğlan oxumaqdan. Dəng oldu qulağım. Jurnal, qəzetə, hərzə və hədyan oxumaqdan. İncəldi uşağım. Ağlın aparıb bəs ki baxır gündə qaraya. Ya Rəbb, nə həmaqət. Söz etməz əsər çarə qılıb indi duaya, tədbir elə övrət. Lənət sənə ifritə, sənindir bu cəhalət. Etdin nə xəyanət. Səndən törənibdir bizim evdə belə bidət. Ey mayeyi hilət. Tutsun çörəyim gözlərinin ağı qarasın. Ey həmsəri bədxah, haşa, o da yaxmaz ana istəkli balasın. Kəssin səni Allah. Bu tifli oxutmaq ilə etdin məni tərğib. Həp eylədin iqva. İndi nədir fikrin, işimiz oldu bu tərkib, yox çarəsi əsla. Heyhat ki, tədbir ola bu xanə xərabə, zahil olub əqli. Dərsə, qəzetə, məktəbə, jurnala, kitabə, mail olub əqli. Yıxdın evimi, eylədin övladımı zayə, iş keçdi məhəldən. Mən anlamaram elmin nədir ya ki sənayə, zarəm bu əməldən. İstərdim o da mən kimi bir hörmətə çatsın, azadə dolansın. Ta qol gücünə malik olub şöhrətə çatsın, dünyada dolansın. Bir vəqtüdür indi ki olub Rüstəm-i Dövran, bir ad qazanıydı. Qarətlər edib ta ki tapaydı sər-ü-saman, bir şey də qanıydı. Puç eylədi növrət bu gözəl sadə cavanı. Dil bilməz oğul vay, rəngi saralıb qalmayıb əsla yarı canı. Bir gülməz oğul vay. Ay naxələf oğlum, nə yaman məşqə düşübsən. Ey kaş usanaydın. Quldurluğa yox, elmə tərəf eşqə düşübsən. Bu qübhü qanaydın. Ey nurü çeşmim, oxumaqdan həzər eylə. Salih vələd ol gəl. At min, hünər öyrəş, məni də bəxtəvər eylə. İşdə bələd ol gəl. Bəsdir oxudun. Az qala canın tələf oldu, bu karıdan əl çək. Yazmaq, oxumaq başına əngəl kələf oldu, əşaridən əl çək. Min elm oxuyub söz biləsən hörmətin olmaz bu dar-ı cahanda. Söz bəhrinə gövhər olasan qiymətin olmaz xasə bu zamanda. Yox, yox, baxıram fikrinə səndən oğul olmaz. Canım bə cəhənnəm. Mırt-mırt oxumaqdan kişi bir qan ki pul olmaz. Mırtılda dəmadəm. Qıl elm fərahəm, ol qüssəyə həmdəm. Ömrün olacaq kəm, düşmən sənə aləm. Mirzə Ələkbər Sabir. Bilməm nə görübdür bizim oğlan oxumaqdan.